Bugün sizə son zamanlarda sosial şəbəkələrdə viral olan titan maqnit qolbaqlar haqqında məlumat verəcəm. Bir çoxlarınız bu məhsullarla artıq tanışsınız. Tiens şirkətinə bizim titan maqnit qolbaqlarımızın 3 növü gəlib və istəyirəm ki, bu növləri sizlə yaxından analiz edək. Bir çox məlumatlar paylaşılır bu məhsullarla bağlı. Qeyd edeyim ki, bu gün sizə tam real məlumatları verəcəm. Gördüyünüz kimi baxın yaxından bu iki rəngidir, qara, ağ rəngi, bu da qızılı rəngidir. Gördüyünüz kimi hər biri haqqında sizə daha dəqiq məlumat verəcəm, yaxından da göstərəcəm. Bir çoxlarınız kommentlərdə yazırsınız ki, mən bunu tapmışam hansısa bir mağazadan, hansısa bir ticarət mərkəzindən və həmin qolbaqlardan daha ucuz qiymətə, daha keyfiyyətli deyənlər var və təbii ki, onlar özlərindən demirlər. Bunu əldə elədikləri yerdə həmin şəxslər onlara vəd verirlər ki, bu məhsullar bizimkilər daha keyfiyyətlidir və orijinal titandır. Mən sizə bu gün tam sertifikatlı sağlamlıq cihazı təqdim edirəm. Yəni bunlar təkcə aksesuar deyil, bunlar sağlamlıq cihazıdır. Qara rəng həm xanım, həm bəylərin istifadə edə biləcəyidir. Qızılı və ağ rəng isə xanımlar üçün olan növləridir. Gəlin daha yaxından baxaq ki, bu məhsul əslində nə üçündür? Gördüyünüz bu titan qolbaqların üzəri təmiz titandandır və gördüyünüz kimi burada baxın şirkətin adı yazılır. Hər birinin açılıb bağlanan hissəsində şirkətin adı yazılır. Yəni bu ad olmayan qolbaqlar bizim şirkətin deyil və sağlamlıq sertifikatı olan həmin bu Tianshi brendinə məxsus Tiens-in qolbaqları deyil. Gördüyünüz bu ağ rəngidir. Bu hissəsindən açılır. Tam rahat şəkildə qolun ölçüsünə görə içərisində görürsüz maqnit hissəciklər var və üzəri təmiz titandır və qaşlarla bəzədilmiş formasıdır. Bu qızılı rəngidir. Eyni formada içərisində maqnitlər var və üzəri qaşlardandır. Burada qara rəngi var. Bu da həm xanım, həm bəylərin istifadə edə biləcəyi növdür. İçərisində maqnitləri var və qara rəngidir. Yəni kənardan gələn dalğalar, şüalar, maqnit qasırğa olanda, havada dəyişkənliklər olanda, metro həssas insanlarsınızsa, həmin havada olan dəyişikliklər mütləq şəkildə sizə mənfi reaksiya verəcək. Orqanizmdə şəkər varsa, təzyiq varsa, oynaq ağrıları varsa, yuxu sisteminizdə problem varsa, təbii ki, havada olan bu dəyişkənliklər, kənardan Wi-Fi-dan, telefondan, kompüterdən, televizordan gələn şüalar birbaşa sizə təsir eləyəcək və bu saydığım problemlərin daha da şiddətli olmasına şərait yaradacaq. Bax bu qolbaqlar sizdə həmin o enerji balansını təmin edərək kənardan gələn dalğaları, o enerjini özünə çəkir və sizin orqanizmanıza mənfi reaksiya vurmasının qarşısını alır. Ətraflı məlumat üçün mənimlə əlaqə saxlayıb istədiyiniz rənglə bağlı gəlib yaxından da baxa bilərsiniz, əldə edə bilərsiniz. Çatdırmalarımız bölgələrə və şəhər daxilində mövcuddur.